şərti həyəcan siqnalı verilərək Bakı şəhəri Nərimanov rayonu Əliyar Əliyev küçəsi 8 ünvanında yerləşən yaşayış kompleksinə Fövqəladə Hallar Nazirliyinin müvafiq xüsusi texnikası cəlb olundu. Amma bu proses 15 dəqiqə sonra baş tutdu. Çünki binaya gedən yol dar, maşınlar isə çox idi. Kimisi maşını saxlayıb dükana gedir, kimisi də maşını evindən çox uzaqda saxlayırdı. Belə olduqda isə yol nəticə etibarilə bağlanır və hərəkət çətinləşir. Nəqliyyat vasitələri yolun kənarında pərakəndə şəkildə park edildiyi üçün fövqəladə vəziyyət zamanı insanların həyatı təhlükə altına düşür. Yaşayış binasının daxilində də vəziyyət bu cürdür. Sakinlər də yaşayış kompleksinin içində maşınları pərakəndə saxlayır və bu da yanğın söndürmə və xilas etmə işlərində kifayət qədər çətinlik yaradır. Tərəfimizdən şərti yanğın həyəcan siqnalı verilərək, yəni dövlət yanğın nəzarəti xidmətinin rəhbərliyi ilə bu işlər həyata keçirilir. Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumları çağırış əsasında şərti hadisə yerinə cəlb olunurlar. Bunda məqsəd əsl belə deyək, yanğın hadisəsi baş verəcəyi təqdirdə müvafiq xüsusi bu texnikanın şəxsi heyətin bu hadisəyə yetişmək üçün, bu hadisədə bu hadisənin nəticələrini aradan qaldırmaq üçün yanğın söndürmə və xilas etmə işlərinin görülməsi üçün nə ilə, hansı çətinliklərlə qarşılaşacaqlarını bilməkdir. Və bugün də şahidi olduq ki, nöqsanlar mövcuddur. Bununla əlaqədar olaraq Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən müvafiq tədbirlər görüləcək. Tədbirlərimiz əlbəttə ki, bu inzibati xətanın müəyyən edilmişdir artıq. İnzibati xəta bu barədə müvafiq sənədləşmələrin aparılması, cavabdeh şəxslər barəsində protokolların tərtib edilməsi və adiyyatı üzrə müraciətlərin edilməsi və bu məsələnin nəzarətə götürülməsidir. Tərəfimizdən bu tədbirlər davam etdirilir. Bu yönləri bu yaşayış kompleksində də plandan kənar yoxlama həyata keçirilmişdir. Bu, Ədliyyə Nazirliyinin müvafiq qurumundan icazə əsasında, şikayət əsasında yəni alınmış bir aparılan plandan kənar yoxlamadır. Tərəfimizdən bu tədbirlər davam etdirilir. Yanğın təhlükəsizliyinə hər kəs əməl etməlidir. Vətəndaşlarımız bu barədə, bu belə deyək, yanğın təhlükəsizliyi qaydaları barədə bilməli, onlara əməl etməlidirlər. Elnur Babayev həmçinin bildirdi ki, adiyyatı üzrə bütün qurumlar öz üzərlərinə düşəcək olan vəzifələri yerinə yetirəcəklər.